Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Deməli, həmişə bəd xəbərlə, low xəbərlə sizin qarşınıza gəlmək istəmirəm. Sizə yaxşı bir xəbərim var. Deməli, bu günləri Maqsud Mahmudovun Ukraynadan vəkili mənlə əlaqə saxlayıb və mənə bildirdi ki, dünənləri sentyabrın ikisində saat 1-də Ukraynanın ratasında, deməli bizim Milli Məclis kimi Ukraynanın ratasında Maqsud Mahmudovun məsələsi çıxıb ora və orada dünənləri saat 1-də qərar qəbul olunub ki, bu günə qədər Maqsud Mahmudovun məhkəmə sistemində uduzmağı, ona qarşı açılan bütün cinayət işləri ləğv olunsun. Və bu onu göstərir ki, İlham Əliyev və Sokar rəhbəri Rövnək Abdullayev dünyaya biabır oldular. Düzdür, Sokarın gücü ilə pul göndərməklə, rüşvət verməklə kimlərisə ələ almışlar. Amma birlik onu göstərdi ki, Avropada olan mühacirlər, sayt rəhbəri, hüquq müdafiəçiləri, dəstək məktubları yazmaqla, blogerlər bu məsələləri işıqlandırmaqla Maqsud Mahmudovun Azərbaycana geri dönməsinin qarşısını aldı. Və İlham Əliyev, Rövnək Abdullayev məğlub oldular. İkinci dəfə məğlub oldular. Və İlham Əliyevin bu günləri sözü harada keçir, əziz həmvətənlərim? Gürcüstanda. Çox bizə yaxın, bizə dost ölkə deyirik, amma Gürcüstanın Sokar, deməli, quldur Sokar işçiləri orada pulla çoxlarını ələ alırlar. Baxın, Gürcüstanda bu yaxınlarda bloger, hansı ki Hüseyn Bakıxanov qətlə yetirildi. Cinayət işi hələ bugünə kimi açılmayıb. Türkiyədə, qardaş Türkiyə deyirik, Türkiyədə bayramı qətlə yetirdilər. Bugünə qədər cinayət işi başa çatmayıb, cinayətkarlar həbs olunmayıb. Nəysə, uzağa gedməyim, birlik zamanıdır. Bütün blogerlərə, bütün siyasi fəallara, bütün məktub, dəstək məktubu göndərənlərə, hüquq müdafiəçilərinə Maqsud Mahmudovun adından da mən özüm də təşəkkürümü bildirirəm ki, biz erməni Yezidi Yap hakimiyyətinə qalib gəldik. Avropa, Ukrayna o deməkdir ki, Azərbaycan deyil. Burada Ali Məhkəmənin başında Ramiz Rzayev kimi bir mağara adamı deyənməyib ki, istədiyi qərarları versin. Və yaxud da ki, baş prokuror Kamran Əliyev kimi əlmeymunu bir prokuror oturmayıb ki, prezident nə deyirsə həmin dəqiqə sanksiyaları yazsın, insanları həbs eləsin. Ukrayna prezidentinə, Ukrayna Milli Məclisinə də təşəkkürümü bildirirəm ki, Maqsud Mahmudovu geri Azərbaycana verməyiblər və bugünə kimi verilən bütün qərarlar dünən sentyabrın ikisində ləğv olunubdur. Maqsud Mahmudovun, deməli, ixtiyarı çatır, Ukraynada siyasi oturum alsın və yaxud da ki, üçüncü ölkəni seçsin. Və mən inanıram ki, üçüncü ölkəni seçsəməz, Maqsud Mahmudov mənim yanıma gələcək İsveçriyə və bir Mağara TV-də bir efir açıb sözümüzü İlham Əliyevə, deməli, Rövnək Abdullayevə və Ali Məhkəmənin sədri Ramiz Rzayevə deyəcək. Sağ olun, var olun, bu da bir məndən bir şad xəbər olsun. Sağ olun.